Ve aleyküm selam ve rahmetullahi ve berekatuh. Sual verilir. Evlenirken kadının erinin soyadına geçmesi ne kadar doğrudur? Yani şeriatça. Sualın cevabına geldikçe. Elhamdülillahi vahde. Ve salatu ve selamu ala men la nebiye ba'de emma ba'd. Değerli Müslümanlar, evlenirken kadının erinin soy adına geçmesi bu muasir dövrün ortaya çıkarttığı, yani İslam olmayan devletlerin ve kuruluşların ortaya çıkarttığı bir fitne fesattır. Bu adetin İslam'la hiç alakası yoktur. Çünkü İslam değildikçe ister Arap halkları olsun, İster Fars ve Türk halkları olsun, bu halklar, yani Şark halkları daima ata adıyla tanınmıştırlar. Ata adıyla. Yani bir kadının evlenerken ere geçse bile yine de atasının adıyla tanınması meşhurdur. Buna misal Allah'ın Resulü sallallahu aleyhi ve sellemin hayat yoldaşlarını götürebilirik. O dövrün en hürmetli ailesi Ehl-i Beyt ailesiydi. Allah'ın Resulü'nün aile üzvleriydi. Ama onun zövcelerinden heç biri ere getdikdən sonra Resulullah'ın soyuna keçməmişdir. Hele Ayşe'ye deyilmiştir. Ayşe binti Abu Bakır. Ayşe Abu Bakır kızı. Gövme hansı gövümdendirse Qureyşidir ve filan gövümdendir deyilmiştir. Asla Resulullah'ın soyuna ve gövmüne keçmemiştir. O cümleden diğer zövzeleri de böyle daha bir saymağa ihtiyaç yoktur. Yani onların heç biri ne adını ne de soyunu Resulullah'ın soyuna keçirmemiştir. Böyle bir teklif de olmamıştır. Bu ne Allah'ın Resulunda, ne sahabelerde, ne tabiinlerde, bu uzun bir tarih böyle şey olmamıştır. Bu tağut kuruluşlarında nesep itsin diye, soy itsin diye bunu kasten böyle edirler. Çünkü bir kadın olabilsin ki hayatında bir neçe dəfə evlilik hayatı yaşasın. O zaman bu hansının soyunu daşıyacak veyahut da ki soy bu kadar mı ucuzdur, bu soydan o soya, o soydan diğer soya geçecek. Hayattır, yani bu baş verebilir. Sahaba kadınlarda baş verip, yani boşanıblar, yeni hayat kurublar. Yani o zaman her defasında bu yeni mi soya geçecektir? Bu doğru değildir. Bu mesele doğru değildir. Ama bu meselenin bir de ciddi tarafı vardır. Yani Allah'ın Resulü sallallahu aleyhi ve sellem buyurmuştur ki Men intesebe ila gayri abihi fe aleyhi la'natullahi ve melaiketi ve nasi ecma'in. Revahu İbn Mace. İmam İbn Mace'nin rivayet ettiği hadiste Allah'ın Resulü sallallahu aleyhi ve sellem buyurur. Kim atasının soyundan başka bir soya keçerse Allah'ın ve meleklerin ve insanların laneti olsun ona. Bu ciddi meseledir. Bak, bu meseleni bazı insanlar şamil edirler soyu değişmeye. Yani bir insan güclü bir soya özünü mensup edir. Mesela için biz eşidirik ki, bazı insanlar deyir, mən seyyidim. Yani Peygamberin neslindenim. Eğer o yalan deyirse, o zaman bu hadis ona aittir. Allah'ın, meleklerin ve insanların laneti olsun ona. Hele belki de, hele buna göredir ki, mən seyyidim diyenlerin ekseriyeti səfih, zinli olur. Böyük ehtimal səbəb budur. Onlar lənətlidirlər. Çünki seyyidəm deyənlərin demək olar ki, böyük əksəriyyəti başı pozuq, səfeh durumunda yaşayır.
cinlidirlər. Deməli, onlar lənətlidirlər. Niyə? Çünki yalandan başqa soyu özünə məxsus bilmişdir. Öz soyunu bəyənməmişdir. Halbuki soyu şərəfləndirən soydakı qiymətli adamlar deyil. Soyu şərəfləndirən şəxsiyyətin özüdür. İbrahim əleyhissalamın soyu Allah üçün lənətlənmiş bir insanlar idi. Büt düzəldib satan insanlar. Allahın nifrət etdiyi insanlar idi. Amma o soyu İbrahim əleyhissalam elə izzətləndirdi ki, öz həyatı ilə, elə qiymətləndirdi ki, o soya qiyamətə qədər insanlar salam göndərir. Bizlər də namazda İbrahimə və onun ailəsinə salam göndərdiyin kimi Mühəmmədə və onun ailəsinə salam göndər deyirik. Deməli, soyu şərəfləndirən insanın özüdür. Yoxsa bir insan bir şərəfli soy deyib o soya keçməklə o şərəfə minməz, o lənətlənir. İndi bunu ərə getmiş qızların ərinin soyadına keçməsinə də şamil etmək olarmı? Bəziləri ediblər. Bəziləri isə deyir, xeyr, bu ona aid deyil. Çünki burada nəsəb dəyişikliyi, yəni ataylıdır əsas. Qız atasının adını dəyişmir, burada soyadını dəyişir. Deyə burada iki rəy vardır. Amma, dəyərli müsəlmanlar, ciddi olanı burada hansı rəydir? Bax, bunu biz öz seçimimizə də qoysaq, ən ciddi rəyi tapacaq burada. Ciddi rəy nədir? Burada ehtimal lənət var. Yəni, ehtimal olunur ki, lənət ola bilər sənə. İndi bu lənət ehtimalını biz nə qədər xəfif, yüngül saya bilərik? Deməli, məsələ ciddidir. Ona görə də bu günə qədər olmuşlar ola bilsin ki, ailə zəminində konflikt yaşanmasın deyə bundan keçilsin. Amma bundan sonra olanlara əsla kimsə belə bir işə cürət etməsin. Çünki aləmlərin Rabbi Allah Əhsab surəsində buyurur: "Ud'uhum li'abaihim huwa aqsatu 'indallah." Onları atalarının adı ilə çağırın. Bu Allah yanında daha ədalətlidir. Deməli, bir qadın öz soyunu getdiyi ərində dəyişməməlidir. Ən doğru olanı budur, ən mötəbəri budur. Çünki əksində ehtimal var ki, lənət olunsun. O lənətə düşmə ehtimalı var. Ona görə də bu doğru deyildir. Və kimsə evlənərkən birdən yaxşı anlaşılmaz, düz başa düşməzlər deyə istəmədən belə soya keçməsin. Ən doğrusu əvvəlcədən düzgün addım atmaqdır. Və sonrası əgər onu düz başa düşməyəcəksə, əgər əvvəlində birdən bunu düz başa düşməzlər deyib bu addımı atarsansa, bilginən ki, həyatının bir dönəmində zatən səni düz başa düşməyəcəklər. Hələ ona görə də əvvəlcədən nəsəbini, soyunu möhkəm tutur. Ən doğru olanı budur. Amma qaldı ki, konkret olaraq kiməsə soyadını dəyişibsə, lənət ona aiddir sözü doğru deyildir. Yəni, bir qadına sən soyadını dəyişmisən, sənə lənət var sözü doğru deyil. Çünki bu ehtimallardandır. Yəni, ehtimal olunur ki, aid ola bilər. Ona görə də işimizi düz tutmağı tövsiyə edə bilərik. Lənət deyil. وَالْعِلْمُ عِنْدَ اللَّهِ تَعَالَى وَآخِرُ دَعْوَانَا أَنِ الْحَمْدُ لِلَّهِ رَبِّ الْعَالَمِينَ وَالسَّلَامُ عَلَيْكُمْ وَرَحْمَةُ اللَّهِ وَبَرَكَاتُهُ